Bütün şəhidlərimizi rəhmətlə anırıq. Tarixi zəfərimizlə başa çatan vətən müharibəsində şəhid olmuş qəhrəmanlarımızın ailələrinin və qazilərimizin mənzil məişət şəraitini yaxşılaşdırılması istiqamətində bugün daha bir addım atılıb. Lənkəranda 45 mənzilli yaşayış binası məhz bu kateqoriyadan olan şəxslərin ailələrinin istifadəsinə verilib. Şəhid ailələri və Qarabağ müharibəsi əlillərinin mənzil şəraiti yaxşılaşdırılır. Lənkəranda bu kateqoriyadan olan şəxslər üçün 45 mənzilli bina istifadəyə verilir. Mənzillərin sənədlərinin təqdim edilməsi tədbirində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin Mavini, Vüsal Nəsirli və Lənkəran Şəhər İcra Hakimiyyətinin rəsmiləri iştirak ediblər. Mərasimdə bildirilib ki, şəhid ailələrinin və qazilərin sosial müdafiəsi sahəsində fəal və nümunəvi siyasət həyata keçirilir. 2014-2019-cu illərdə uçota alınmış imtiyazlı şəxslərlə yanaşı, vətən müharibəsində şəhid olanların ailələri və qazilərin də bu ilin əvvəllərindən mənzillə təminatı həyata keçirilir. Cari ildə 1300 şəhid ailəsi və müharibəli artıq mənzillə təmin edilibdir. İlin növbəti dövründə də deməli 3000 ümumilikdə 3000 mənzil və fərdi ev deməli bu kateqoriyadan olan vətəndaşlarımızın istifadəsinə veriləcəkdir. Ümumi isə ötən dövr ərzində 10000-dən çox mənzil artıq təmin edilibdir. Yeni mənzillə təmin olunan vətəndaşlar, şəhid ailələri və müharibə əlillərinin sosial müdafiəsinin gücləndirilməsi istiqamətində aparılan işlərdən razılıq ediblər. Mənzil verdi, bugün dövlətimizdən razıyıq. Allah razı olsun hamıdan. Kaş balam sağ olaydı, balam da bu günləri görəydi. 36 il, 35 il ömür ilə 18 ilin hərbi əsirləti balam. Bizi bugünkü gündə dövlət başçımız İlham Əliyev bizi evlə təmin edib, üst otaqlı evlə təmin edib. Öz minnətdarlığımı bildirmək istəyirəm. Çox sağ olsun, bizim qayğımıza qaldı. Qeyd edək ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən şəhid ailələri və müharibə əlillərinə 2019-cu ildə 934, 2020-ci ildə isə əvvəlki ilə nisbətən 70%-ə qədər çox olmaqla 1572 mənzil və fərdi ev verilib. Elvin Habiloğlu, Yusif Kərimli, Xəzər Xəbər.